Artıq türk soylu olanlar Türkiyədə çalışma icazəsi almayacaqlar. Türkiyədə onlara çalışmaq üçün icazə veriləcək. Bu tip xəbərləri yəqin ki, çoxlarınız gördünüz. Aylar öncə Türkiyənin rəsmi qəzetində yayımlanan türk soylular haqqında qərarla bağlı belə xəbər başlıqlarını tez-tez görməyə başladıq. Bəs nədir bu türk soylu bəlgəsi və həqiqətənmi Türk dövlətlərindən olanlar Türkiyədə icazə almadan Türk vətəndaşları kimi çalışa biləcəklər? Bu məsələyə aydınlıq gətirildi, ancaq hələ də sosial mediada, həmçinin xəbər platformalarında eyni xəbər başlıqları qalmaqdadır. Bir çoxları Türkiyəyə bu xəbərdən sonra köçmək planı belə qurdu. Xəbərin əsas mahiyyəti, qərarın əsas mahiyyəti nədən ibarətdir? Türkiyədə rəsmi qəzetdə dərc olunan qərara əsasən Türk dövlətlərindən olan insanlar əgər qeyri-Türk dövlətlərində yaşayırlarsa və yaşadıkları ölkələrdə müxtəlif problemlərlə üzləşib öz peşələrini yerinə yetirə bilmirlərsə, bu halda Türkiyə Cumhuriyyəti onlara burada müəyyən işlərdə çalışmaq üçün üstünlük tanıyır. Onlar çalışma icazəsi almadan Türkiyədə qalıb çalışa bilirlər. Bu çox məhdud bir üstünlükdür. Çünki Türk dövlətləri özləri bir cumhuriyyətdir. Azərbaycan, Qazaxıstan, tutaq Qırğızıstan, digər Türk dövlətlərinin öz qayda qanunları var, öz vətəndaşlarına üstünlüklər də təklif eləyir, iş üçün, çalışmaq üçün imkanlar da tanıyır. Ancaq o insanlara Türkiyə qapılarını açır ki, onlar yaşadıkları qeyri-Türk dövlətində sıxışdırılmaya məruz qalırlar, öz peşələrini icra edə bilmirlər. Yalnız bu şəxslərə türk soylu bəlgəsi veriləcək və bundan sonra onlar müəyyən işlərdə Türkiyədə çalışmaq üçün icazə almayacaqlar. Türk vətəndaşları kimi burada yaşayıb çalışa biləcəklər.